Yanvarın 1-dən etibarən daşınmaz əmlakın sığortalanması icbari hal alıb. İyunun 1-dən isə sığorta müqaviləsi imzalamayan əmlak sahibləri cərimələnəcək. Cərimələrin hüquqi əsası kimi İnzibati Xətalar Məcəlləsinin 469-cu maddəsi göstərilir. Ekspertlərin bu mövzuda fikirləri bir mənalı deyil. Azərbaycanda daşınmaz əmlakla bağlı heç də bütün münasibətlər rəsmiləşməyib. Konstitusiyada da qeyd edilib və bununla bağlı məsələlər var. Yəni bu baxımdan mən icbari şəkildə əmlak sığortasını indiki şəraitdə tətbiqini bir o qədər də normal hesab edirəm. Açığı mən hökumətin bu məsələdə çox prinsipial davranacağını da düşünmürəm. Daşınmaz əmlakın icbari sığortasının qeyri-qanuni olmasını iddia etmək doğru deyil. O baxımdan ki, faktiki olaraq bununla bağlı Azərbaycanda hüquqi əsaslar var və icbari sığorta haqqında qanun müvafiq prosesi hüquqi çərçivəsini tənzimləyir. Əmlakın könüllülük prinsipi ilə sığortalanması institutunun olması daha yaxşı olardı. Amma təcrübə bizə onu göstərir ki, ötən dövr ərzində biz bu istiqamətdə ciddi nəticələr əldə edə bilmədik. Nəinki fərdi şəxslər, vətəndaşlar öz fərdi yaşayış sahələrini, evlərini sığortalamır. Hətta biznesin özünün belə bu istiqamətdə ciddi nöqsanları vardır. Düşünürəm ki, Azərbaycanda daşınmaz əmlakın icbari sığortası ən azından risklərin minimizə edilməsi baxımından artıq bir çağırışdır. İnzibati Xətalar Məcəlləsinin 469-cu maddəsində bir məqam diqqəti çəkir. Belə ki, sözü gedən maddədə avtonəqliyyat vasitələrinin, eləcə də istehsalatda işçilərin bədbəxt hadisələrə qarşı icbari qaydada sığortalanmamasına görə cərimələr nəzərdə tutulsa da, konkret olaraq daşınmaz əmlakın adı hallanmır. Məsələ ilə bağlı hüquqşünaslar isə belə düşünür. Həmin maddənin dispozisiyasında qeyd edilir ki, 469.2 və 3-cü maddələrdə nəzərdə tutulmuş hallar istisna olmaqla, icbari sığorta qanunlarına əsasən müvafiq riskləri icbari qaydada sığorta etdirmək vəzifəsi müəyyən edilmiş fiziki və hüquqi şəxslər tərəfindən sığortası ilə icbari sığorta müqaviləsinin bağlanmaması inzibati xəta tərkibini yaradır. Belə olan halda vətəndaşların inzibati qaydada cərimələnməsi yalnız və yalnız İnzibati Xətalar Məcəlləsinin 469.1-ci maddəsinə münasibətdə mümkündür. Cərimə mexanizmlərinin özü də hal-hazırda hazır deyil. Hətta İnzibati Xətalar Məcəlləsinin 469-cu maddəsində daşınar əmlaklarla bağlı, yəni daşınar əmlaklarının sığortalanmamasına görə hər hansı bir məsuliyyət nəzərdə tutulmuşdursa, daşınmaz əmlakın bağlanmamasına, müqavilənin yəni bağlanmamasına görə heç bir cərimə məbləği və ya hər hansı bir məsuliyyət nəzərdə tutulmadığından hesab edirəm ki, hal-hazırki dövrdə hər hansı bir cərimə məbləği tətbiq edilə bilməyəcək. Çünki bununla bağlı mexanizm və İnzibati Xətalar Məcəlləsində hər hansı bir maddə nəzərdə tutulmamışdır. Qeyd edək ki, iyunun 1-dən daşınmaz əmlaka dair sığorta müqaviləsinin bağlanmamasına görə fiziki şəxslərin 30, vəzifəli şəxslərin 80, hüquqi şəxslərin isə 200 manat məbləğində cərimə olunacağı deyilir.